Fransa'da baş veren ixtişaşlar nəticəsində iş adamları və bankirlər 1 milyard avrodan çox itki ilə üzləşib. Bunu Fransa sahibkarlar hərəkatının rəhbəri Geoffroy de Bezieux Le Parisien qəzetinə müsahibəsində deyib. O, bununla belə dəqiq rəqəm söyləməyin hələ tez olduğunu bildirib. Turizmə dəyən zərəri saymasaq, söhbət 1 milyard avrodan çox vəsaitdən gelir. İxtişaşların dünyaya yayılan görüntüləri Fransanın imicinə xələl gətirir, deyə o vurğulayıb. Geoffroy de Bezieux əlavə edib ki, son günlər ərzində 500 ədək mağaza tamamilə qarət edilib, 300 bank filialı isə dağıdılıb. Bəzi ticarətçilər soyğunçuluqla yanaşı, ixtişaşçılar tərəfindən törədilən yanğınlardan da əziyyət çəkirlər. İxtişaşlar fonunda xüsusilə Birləşmiş Ştatlardan olan əcnəblərin Paris otellərində sifarişlərinin 25%-ə qədərini ləğv etdiyi bildirilir. Xatırladaq ki, Fransada ixtişaşlar iyunun 27-sində Əlcəzair əsilli 17 yaşlı sürücünün polis tərəfindən öldürülməsi sonra başlayıb. Bu hadisə ölkədə geniş narazılığa səbəb olub. Etirazlar və qarşı durmalar zamanı minlərlə insan saxlanılıb, 200-dən çox polis əməkdaşı yaralanıb.